Türkiye'de bir haber saat senin görüntüsü yayılıb. Ox24.com Türkiye mətbuatına istedən haber verir ki, 2 nəfər Azərbaycanlı kadınlar əcnəbi vətəndaşlarla maşında intim əlaqada olarkən tutulub. Türkiye mətbuatının yaydığı görüntülərdən məlum olur ki, kadınlar Tovaş markalı avtomobildə yaxalanıb. Məlumata görə fahişəlik maşında tutulan yeganə və sədiyə cinayət işi açılıb. Onlara fahişəliyə cəlb etmə və fahişəlik xidməti göstərmə maddələri ilə tələb irəli sürülüb.